Paytaxtda ənənəvi soyuq əllər isti ürək xeyriyyə yarmarkası fəaliyyətə başlayıb. Yarmarka ilə bağlı əsas sualların cavabları əməkdaşımız Rəqsanə Nəzirovanın hazırladığı reportajda. Bir tərəfdən isti şabalıt qoxusu, digər tərəfdən ləzzətli özbək plovunun ətri gəlir. Biraz deyir əldə isə növbə-növ şirniyyatlar cəlb edir diqqətimizi. Paytaxtın mərkəzi küçəsi yeni ilin əhvalını hiss etdirən nağıllar aləminə dönüşüb. Həm gəzməli, görməli, həm yeməli, içməli, xeyriyyə məqsədli yarmarka artıq 10-cu ildir ki, ziyarətçilərinə sarı gəlir. Burada şabalıt, fındıq satırıq. Hansı qiymətə? 4 manata. Hansı biri 4 manata? Hər ikisi də, fındıq da, şabalıt da 4 manata. Çoxdan da iştirak edirsiniz bu yarmarkada? Xeyr, təzə. Hal-hazırdakı yarmarkada özbək plovu və turşu plov təqdim edirik. Milli turşu plov və bildiyiniz özbək plovu. Qiyməti bəs? Milli plov 6 manat, özbək plovu 5 manat. İşlər hazırda necə gedir? Yəni, yarmarka təzə açılıb, artıq alıcı var yoxsa? Mən deyərdim, aktivlik elə ilk gündən hiss olunur. Sizin plovunuzun sirri nədir? Dadındadır da, təbii ki. Hər kəs çalışır ki, öz belədiyikdə bir xüsusi notları olsun, biz də o notlarımızı qatmışıq. Açıqlamayacaqsınız amma. Yesəz dadından bəlkə hiss eləyərsiniz. Yarmarkaya maraq göstərənlər tək böyüklər deyil, uşaqlar da burada çox əylənir. Məhz balaca sakinlər düşünülərək yarmarkada xüsusi oyun zonaları yaradılıb. Ancaq bu da hələ son deyil. Yarmarka 64 böyük, 20 balaca ev, 3 ədəd 2 mərtəbəli restoran, fotozona, 4D kinoteatr, qorxu otağı, labirint zonası, uşaqların sevimli personajı Grinch'in evi, kiçik köşklər və digər müxtəlif tematik güşələrdən ibarətdir. Burada insanlara əyləncə məqsədi ilə şarların patladılmasını təqdim edirik. Onlar şarları patladıqca hədiyələr qazanırlar. Neçə şar hansı hədiyələr düşür? 3 şara bir hədiyə düşür, 4 şara böyük hədiyə, 6 şara biraz böyük hədiyələr. Məsələn, mən də 3-ünü partlatsam, mənə verəcəksiniz? O sıralardan birinin, balaca hədiyələrdən, burloqlardan birinin. Bəs 5 dəfə partlatsam? 5 dəfə partlatsam, biraz daha böyük hədiyələr. Ziyarətçilər eksklusiv suvenirlər, hədiyələr əldə edə, münasib qiymətə qərbin və şərqin ləzzətli təamlarını kəşf edə, foto çəkdirə, bir sözlə, sevdikləri ilə birgə əsil yeni il ap havasını kəşf edə bilərlər. Əhali arasında Bakının qış nağılı kimi də tanınan xeyriyyə yarmarkasının qapıları yanvarın 15-i saat 23:00-a dək açıq olacaq. Aldığımız hər məhsul bir can deməkdir. Hər il olduğu kimi bu ildə yarmarkadan əldə olunan vəsait müxtəlif xəstəliklərdən əziyyət çəkən uşaqların müalicəsi və əməliyyat xərclərini qarşılayacaq. Qışda əllərimiz soyuq olsa da olar. Tək ki, qəlblərimiz daim isti olsun. Rəqsanə Nəzirova, Naimi Qağayev, İTV Xəbər.